Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Ölkələrdən, habelə, Sumqayıt və Abşerondan Bakıya gələn avtobuslarda karantin qaydalarına riayət etməyən daha 40 nəfər cərimə olunub. Daxili İşlər Nazirliyindən Lent Aza verilən məlumata görə, ötən gün keçirilən tədbirlər zamanı paytaxt istiqamətində hərəkət edən 40-dan artıq sürücü və sərnişin sanitar karantin rejimini əməl etmədiyi üçün barələrində inzibati tədbir görülüb və onlar cərimə ediliblər. Qeyd edək ki, avtobuslarda yalnız polis əməkdaşını görən zaman tənəffüs yollarını qoruyan maskalardan istifadə edən bununla da virusun yayılmasına şərait yaradan sürücü və sərnişinlərin aşkar edilməsi üçün tədbirə mülki geyimli əməkdaşlar da cəlb olunub. Bir daha vətəndaşları qayda və tələblərə əməl etməyə çağırır və bildirir ki, ictimai nəqliyyatda polis əməkdaşları tərəfindən gücləndirilmiş nəzarət profilaktik tədbirlər bundan sonra da mütəmadi olaraq davam etdiriləcək.